Erməni diasporu və xarici dəki müəyyən dağıdıcı qüvvələr Cənubi Qafqazda yenidən aranı qarışdırmağa can atırlar. Revanşist düşüncəli radikal şəxslər eləcə də məkerli planlarını reallaşdırmağa çalışanlar yenidən təşkilatlanmağa başlayıblar. Söhbət Asala və Voma kimi erməni terror təşkilatlarından gedir. Ermənistanın heç kimə sir deyil ki, ə, havadarları mövcuddur, böyük dövlətlər mövcuddur ki, Ermənistanı tarixən istifadə etdikləri kimi bu gündə Azərbaycana da eyni zamanda Türkiyəyə qarşı bir alət kimi istifadə etməyə çalışdılar və onlar yaxşı başa düşür ki, hazırda Ermənistanın bunu etmək üçün özünün suveren ordusu, hərbi imkanları yoxdur və buna görə də ə, başqa yollara əl atırlar. Assala Voma kimi terrorist təşkilatların aktivləşdirilməsini onlar bir imkan kimi nəzərdən keçirirlər ki, Azərbaycana qarşı təcavüzkar siyasətin həyata keçirilməsi, əgər mümkün olsa, əlbəttə ki, bu mümkün deyil, yeni torpaqların işğal edilməsi və s. kimi məkrli iyrənc planlar arxasından qaçırlar. Terror təşkilatı yaşları 18-dən 55-ə qədər olan insanları muzla öz sıralarında topluyor. Avropadan təşkilata katılmaq istəyənlərin təyara biletləri də daxil olmaqla bütün xərclər ödənilir. Ermənistanda toplanan VOM əzələrinə çox ciddi təlimlər keçirilir. Asala isə hələ ötən əsrin sonlarında türkiyəli ziyanlara, diplomatlara qarşı terror hücumları, eyni zamanda Qarağabğda törədilən fəhləliklərlə ad qazanıb. Azərbaycan və Türkiyə erməni terrorundan ən çox əziyyət çəkən dövlətlərdən və xalqlardan da, çünki biz həm keçmişdə, həm də ki son 80 il ərzində Erməni terrorunun çox ciddi şəkildə məruz qalmış tərəfləri və bu mənada Ermənistanda terror fəaliyyətlərinin terror təşkilatlarının birbaşa şəkildə aktivləşməyi Azərbaycanı və Türkiyəni yaxından araqlandırır və onu da qeyd etmək lazımdır ki, onların yeni hədəflərində də məhz Azərbaycan və Türkiyə var. Eee, onların keçirdiyi tədbirlərdə və nəşr etdiyi bəyanat mələrdə verdiyi açıqlamalarda biz bunu görə bilərik. Vova terror təşkilatı yaxın dövrlərdə yaradılsa da, bu təşkilat PKK-dan və Asalanın törəmələrindən ciddi dəstək alır. Təşkilata Ermənistanlı Rusiya vətəndaşı kəşfiyyatçı Vova Vartanov başçılıq edir. Kamil Eldəroğlu, Astəbəxər